Hörmətli izləyicilər, möhtəşəm təmirli Xırdalan şəhərinin mərkəzində yerləşən mənzilimiz var satışda. Bina yeni binadır. Hündür mərtəbəli binadır, yerləşir ikinci mərtəbədə, yaşayışın ikinci mərtəbəsidir. Belə bir geniş qonaq otağımız var. Ümumi sahə deməli 52 kvadrat metrdir və içdən içə hesablanıb bu sahə. Xırdalan tam mərkəzində Ekopark kompleksi var. Bu kompleks tanıyanlar bilir. Burada yaşayanların nəqliyyat vasitəsindən istifadə etməyə ehtiyacı yoxdur. Çünki məktəb, bağça, market və digər yaşayış obyektləri binanın yanındadır. Burada giriş qapısıdır, girişin solunda yerləşir. Hamam otağı tam təmirlidir və tam təchizatlıdır. Bütün aksesuarlar hər biri quraşdırılıb. Nəzərinizə çatdırım ki, girişin hamam otağının və mətbəxin döşəməsi isti döşəmədir. Girişin sağında yerləşir mənzilimizin yataq otağı. Görürsünüz necə gözəl təmir edilib. Və nəzərinizə çatdırım ki, tavan hündürlüyü 3 metr 30 santimetrdir. Yəni tavan hündürlüyü də çox hündürdür. İşıqlı və rahatlıqla günəş işığının gördüyü mənzildir. Pəncərələrin qarşısı açıqdır. Nə istifadə edilibsə burada hər biri yüksək keyfiyyətlidir, hörmətli izləyicilər. Gedək mətbəxə də baxaq. Mətbəx döşəməsi keraman qranitli və isti döşəmədir. Mətbəxdən eyvana çıxış var. Mənzilimizin açıq eyvanı mövcuddur. Kombinin yeri və qazın sayğacı eyvanda nəzərdə tutulub. Dövlət ipotekasının yararlıdır. Qiymət 96 mindir, hörmətli izləyicilər. Xırdalan şəhərinin tam mərkəzində. Ekopark yaşayış kompleksində yerləşir. Geniş həyətyanı sahəsi. Yeraltı və yerüstü avtomobil dayanacağının olması ilə seçilir bu kompleks. Daha geniş informasiya üçün mütləq bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıq olsun. Yenidən görüşərik. Hələlik sağ olun.